Mən Dəmir Rüstəm Həsənoğlu 2005-ci ilin mart ayının 15-də məni qeyri-qanuni olaraq Azərbaycan Respublikasının o vaxtki İqtisadi İnkişaf Nazirliyinin Dövlət Təminatçının özəlləşdirilməsi və idarə olunması departamentinin direktoru Kərim Həsənov tərəfindən qeyri-qanuni işdən azad edilmişdi. Mən qanunvericiliyə uyğun olaraq məhkəməyə müraciət elədim. Səbari rayon işgəldib Səbari rayon məhkəməsinə. Səbari rayon məhkəməsi 25 avqust 2005-ci il tarixdə iş nömrə 2-12-74-2005 sayılı qətnaməsi ilə mənim İncəsevir Texniki Rezin Açıq Səhmdar Cəmiyyətinin icraçı sədri vəzifəsini bərpa edir və məcburi iş buraxmaya görə orta aylıq əmək haqqının hesablanaraq ödənilməsini qət edir. Bununla razılaşmayan cavabdeh Əmlak Komitəsi verir 25-i apellyasiya şikayəti. 25-i noyabr 2005-ci il tarixdə Apellyasiya Məhkəməsi iş nömrə 1MK-7799-2005 sayılı qətnaməsi ilə şikayət təmin eləmir və birinci instansiya məhkəməsinin qərarını dəyişiklik edilmədən qüvvədə saxlayır. Yenə də bununla razılaşmayan Dövlət Əmlak Komitəsinin sədri verir kasasi, Ali Məhkəməyə şikayət, kasasiya şikayəti. 12 aprel 2006-cı il tarixdə Ali Məhkəmə qərar verir, Apellyasiya Məhkəməsinin qərarını qüvvədə dəyişdirilik edilmədən qüvvədə saxlayır və bununla da razılaşmayan yenə də Əmlak Komitəsi sədri Ali Məhkəmənin plenumuna şikayət edir. Ali Məhkəmənin plenumunda heç bir əsas baxılmasına heç bir əsas olmadığına görə işi baxılmadan geri qaytarır. Bundan sonra mənim çoxsaylı müraciətimdən sonra icra vərəqəsi verilir. 14 dekabr 2005-ci ildə icra vərəqəsi verilir. İcra 5 gün könüllü müddət verilir, icra olunmur. Bir çox yazışmalardan sonra yenə icra olunmur. O vaxt ki, Səbari rayon icraçılar şöbəsinin rəisi, hal-hazır ki, bugünkü icraçılar baş idarəsinin rəisi Müradim Mustafayev idi. Çox müraciətdən sonra yenə olunur, inzibati protokol tərtib olunur, cərimələnir 44 manat. Mən çoxsaylı şikayətimdən sonra xüsusi qərardad qəbul olunur. Əmlak Komitəsinin vəzifəli şəxsinə 306-cı və 311-ci maddənin cinayət işi başlanması haqqında qərar qəbul olunur. Göndərilir Səbari rayon prokuroru Şirxan Adgözəlov. Şirxan Adgözəlov araşdırır bir müddət mənim iştirakımla. Birdən yadına düşür ki, aidiyyatı buna, yəni xəta rəvuna prokurorunu aid. Göndərir baş şəhər prokuroruna, baş şəhər prokuroru göndərir Xətai rayon prokuroru Rafail Əliyevə, Rafail Əliyev göndərir baş prokurora, baş prokuror göndərir Səbari prokuroruna, başlayır bu prokuror arasında məhkəmə qərarları futbol topu kimi oynanmağa. Və Rafail Əliyev, mən çox sualı o vaxt ki, biləm ki, 96 vərəqdən ibarət ərzə alınmışdı, şikayət olunmuşdu, izahat alınmışdı kimlərdənsə. O cümlədə mən də izahat vermişdim ki, necə olmalı, nədir. Və yazır ki, Səbari rayon məhkəməsinə Gülzar Zayıv yazır ki, biz başa düşməyə tapa bilmirik ki, Əmlak Komitəsinin vəzifəli şəxsi dedikdə kim başa düşülür? Tapa bilmirik biz bunu, Əmlak Komitəsinin vəzifəli şəxsini. Gülzar Zayıf məni çağırır, otururuq, deyirəm ki, eşidirəm Gülzar xanım. Deyir ki, bəs bu Rafail Əliyev yazır ki,
Əmlak Komitəsinin vəzifəli şəxsi kimdir tapa bilmirik. Deyim ki, Güzar xanım, məhkəmə qərarları var, işsizdədir, bəli. Gətirdir işi. Deyirəm ki, mən işdən kim çıxardım? Deyir ki, Həsənov, Əmlak Komitəsinin sədri ki, Həsənov. Deyirəm, məni işə kim qoymur? Deyir ki, Həsənov. Deyirəm, onu yaz ora, qeyd elə. Ki, Həsənovdur, yəni bunu tap. Əmlak Komitəsinin sədri ki, Həsənov tap. Deyir, mən onu yaza bilmərəm, mən işdən çıxardarlar. Deyirəm, yaxşı, nə yaza bilərsən? Deyir, mən bunu yaza bilərəm ki, həm komitənin sədr vəzifəsi başa düşülməlidir. Deyirəm, yaz, onu yaz, eyb yox. Yazır və göndərir həmin şey. Bu, Rafael Əliyevə çatan kimi göndərir Bakı şəhər prokurorunu, Bakı şəhər prokuroru göndərir yenə Sabahəli prokuroruna bir neçə aylarda belə onu oynayandan sonra prokurorlar birdən başa düşürlər ki, aydın olur ki, bunların yuristikasında deyil. Bu 306-cı və 311-ci maddə Ədliyyə Nazirinin İstintaq İdarəsinə aiddir. Əziz Seydov, Bakı şəhər prokuroru, Əziz Seydov göndərir Rüstəm Usubova, baş prokurorun birinci maddə Rüstəm Usubova, Rüstəm Usubov məktubla göndərir Ədliyyə Nazirinin birinci maddəni Vilayət Zahirova, Vilayət Zahirov da öz adiyyatından göndərir İstintaq İdarəsinin rəisi Zakir Qafarova. Və mən 2007-ci ildə göndərilir. Mən gedirəm Zakir Qafarovun yanına. Zakir Qafarovun otağında oturanda Ədliyyə Nazirinin birinci müavini çağırır Zakir. Mənim işləşim, mən şəxsən yanında olduğum hal. Çağırır ki, gəl yanına. Gedir, bu Əmlak Komitəsinin müavini var, Rüstəm Şahbazov. Mənim adaşım. O İstintaq İdarəsinin o vaxtı müstəntiqi var idi, Zaur adında, indi eşitdiyimə görə Sabah rayonu məhkəməsidir. Orada məhakim işləyir. İş onu dedi müstəntiqdə. Və Zakir Qafarovun otağında ikimiz otururuq, gedir, gəlir ki, Rüstəm müəllim. Bəs bu işi Zakir müəllim geri çağırdı. Məndən alır. Ara verir bilmir. Və ondan sonra bu iş itir. Mən Sabah rayon, Xətay rayon bu iyun ayını, avqust ayını, aprel ayının 30-unda olmuşam şəxsən Xətay rayon icraçılar şöbəsində. Əvstü rəislə də görüşdük, amma icraçı orada Toğrul Baxşəliyev var. İş Toğrul Baxşəliyevdədir. Toğrul Baxşəliyev mənim iştirakımla əmlak müfəttişliyindən bir yoldaş çağırmışdı rəsmi qaydada. Dedi ki, biz məhkəməyə qədər olan qurumuq. Aydın oldu. Və belə qərarla gəldi ki, məhkəməyə verilsin. Məhkəmə mənim əmək haqqımın hesablanması barədə məhkəmə ekspertizası təyin etsin. Və ekspertiza bunu təyin eləsin. Qanun nədir onu versin. Mən məhkəmə qərarım. Və mənə demişdilər ki, sən özün hesabla, özün də hesabla gətir əmək haqqın. Mən hesabladım, belə bir cədvəl, rəsmi qaydada əmək müfəttişinə də verdim. Əmək müfəttişi deyir ki, valla, düzdür. Və demişdilər, hesab açsın. Atabankda hesab nömrəmi açdım. Apardım, verdim və bunu göndərdi birbaşa məhkəməyə. Xətayrov məhkəməsi İcraçısı və provokasiya şöbəsinin xüsusi biliyə malik olan şəxs tərəfindən tələbkar Dəmirov Rüstəm Həsənoğlunun Mingəçevir Texniki Rezin ASC-nin idarə heyətinin icraçı sədri vəzifəsinə bərpa olunana dək 15.03.2005-ci il tarixdən başlayaraq məcburi iş buraxmaya görə orta aylıq əmək şartının hesablanması üçün ekspertin təyin edilməsi barədə təqdimatı yol verilməzliyə görə qəbul edilməsini imtina edilsin. Hakim belə bir qərar çıxardır. Xətay rayon
Namiddar Misirzadə. Belə hakim olarmı? Necə yəni, məhkəmə qərar çıxardı? Xüsusi qərarda deyilir ki, yəni, ekspertizə təyin olunsun. Ekspertizə təyin olunsun, mənə nə düşür, onu versin. Necə yəni, yol verilməz olsun? Bunlar nədir? Biz rüşvət verməliyik ki, bu qərar çıxarsın. Mən səndən nə istəyirəm? Bu hakimiyyət başını itirib. Məhkəmə qərarları 15 ildir icra olunmur. Hansı qanunla, hansı qaydayla bu Ədliyyə Nazirliyi, icraçılar baş edərəsi. Və bir şey deyim ki, Nüradın müəllimə, Ədliyyə Nazirinin mən dəfələrlə qəbulunda olmuşam. Ədliyyə Nazirinə, birinci mavinlə, birbaşa, prezidentə səslənirəm. Dəfələrlə demişəm, deyirəm, mən minlərlə məktub yazıram prezidentə, qəbul eləmirlər. Prezident deyib tapşırıq verirəm, qəbul elər, şikayət elər. Deyəcək, yəni, sənin işlərin şikayəti qəbul eləmir. Sən hara baxırsan, nəyə baxırsan, nə üçün siz? Vədliyyə Nazirinin nə üçün lazımdır? Sizin qohumdur şəxsən. Öz maşını alıq Vədliyyə Nazirində. Mən orada icraçılar başçılarında kurator var. Samir Məmmədov. Mənim telefonuma blok qoyur. Zəng eləm cavab vermir. Sutkalarla. 404-71-71-ə zəng eləm. Birləşdirir sutkalarla cavab vermir. Elə gün olmuş ki, mən zəng eləməyəm. Bəs dedim, bu qədər həyasızlıq. Bu qədər devlətin adından həyasızlıq eləmək olmaz. Qanunları tapdamaq olmaz. Məhkəmə qərarlarını tapdamaq olmaz. İnsanları incitmək olmaz. Hara baxır prezident? Hara baxır baş nazir? Hara baxır Milli Məclisin sədri? Hara baxır Ədliyyə Naziri? Hara baxır bunun işçiləri? Budur mu devlətçilik qurduğumuz hökumət? Qanunlı devlət deyirsiniz, hər yerdə övünürsünüz ki, qanunlı devlət qurdu. Hansı qanunlı devlət qurmuşsunuz? Məhkəmə qərarları icra olunursa, qanunlu devlətdir mi bu? Devlət mi salir? Mən məhkəmə qərarını Avropa Məhkəməsinin 30 iyun 2016-cı il məhkəmə qərarı. İcra olunmur. Siz nədən danışırsınız?